Bir çox xəstəliyi müalicə edən masaj. Bu cür videoların davamını görmək istəyirsinizsə, videonu bəyənin və kanala abunə olun. Ən əsası isə zınqrov düyməsini basmağı unutmayın. Masaj bir çox xəstəlikləri sağaldır. Masaj zamanı təbii yağlardan istifadə olunur, sizin bədəninizdə olan oynaq ağrıları, bel ağrıları, baş ağrılarını vaxtında götürür. Dünyada edilən masajların 90%-i tibbi masajdır. Avropada və şərqdə həkimlər masajı resept olaraq yazırlar. Masaj indaktayı bir müalicə formasıdır və necə gəldi, kör təbii edilmiş masaj xeyrindən çox zərər verə bilər. Masaj olunan sahələrdə qan dövranı sürətlənir, qan dövranına mani olan hissəciklərin geriyə sorulması baş verir və bununla da ürəyinizin işi həddindən artıq rahatlanır. Masaj zamanı bədəndə xoşbəxtlik hormonları çoxalır, ağrılar azalır və ən əsası insan stresdən uzaqlaşır, yuxusu dərinləşir. Masaj əzələlərin qanla təchizatını yaxşılaşdırır, bununla da əzələ qıcolmalarını aradan götürür. Sinir inversiyasının pozulması nəticəsində ayaqlarda, qollarda nazikləşmələr baş verir. Bu zaman masaj ən səmərəli müalicə vasitəsidir. Masaj piylərin əridilməsinə səbəb olur. Məsələn, qarının, kürək altı piylərinin və s. həddindən çox önə çıxması zamanı masaj faydalıdır. Selyutlərin yox edilməsi üçün də masaj faydalıdır. Bütün bədənin başdan başa ən azı 1 saat masaj edilməsi insanın immunitetini artırır. Ürək qan damar sisteminin işini rahatlaşdırır, qaraciyərin filtr funksiyasını yaxşılaşdırır, dərinin təravətli olması da səbəb olur. Masaj həm quru, həm də müxtəlif yağlarla ola bilər. Əgər masaj zamanı dəri sorulmasının artmasını nəzərə alsaq, onda tam təbii yağlarla masaj daha səmərəli olar. Məsələn, sızma zeytun yağı ilə tərkibində neft mənşəli yağlarla, duru parafinlə masaj məsləhət görülmür. Çünki belə yağlar dərimizdən daxilə sorulur və damar tıxanmalarına səbəb olurlar. Masaj əvvəlcə sığallama, sonra çimdikləmə, sonra səthi olaraq təzyiq, sonra burma, sonra vurma və yavaş-yavaş döyəcləməni artırma, sonra əlin içi ilə şillələmə, sonra növbəli barmaqlarla döyəcləmə və geriyə həyata keçirilir. Masaj birdən-birə dərindən edilməməlidir. Əvvəlcə səthi, sonra yavaş-yavaş dərinləşməli və sonda yenə səthiləşməlidir. Masajın sonunda dəri qızarmalıdır. Dəyərli izləyicilər, sağlamlığımızı qorumaq hər birimizin borcudur. Onun üçün də paylaşdığımız bütün videolardan məlumatlanın, faydalanın və ən əsası əməl etməyi və kanala da abunə olaraq videonu bəyənib şərhlərdə fikirlərinizi bildirməyi unutmayın. Özünüzə yaxşı baxın, növbəti videolarda görüşənə dək Allah manında.